Xanım, həyat yoldaşınız sizə nə vaxt səl qaldırıb? Heç var ki, qaldırsın. Yox, xeyr. Başqa mehriban olmuşu, əvvəl ayda qurana indiyənə kimi, 30 ildir. Bəs uşaqlarınızı necə? Hamısını. Heç bir əzadır. Yox, yox, yox. Yox, xanım, yox. Heç vaxt. Davar, yalandan demək. O boyda yalandan. Bəs siz heç həyat yoldaşınız əl qaldırmısınız? Həyat yoldaşım mən deyib əmək. Bəs nə eləmsiniz? Xeyr, xeyr, qaldırmamışam. Heç vaxt. Hansı kanalda? Xeyr. Heç vaxt. Heç vaxt. Nəyə görə qaldırmalıyam ki? Bəs uşaqlarınızda məsələn? Olub. Uşaqlarınızı əl qaldırmısınız? Bəli, olub. Əl qaldırmayam. Nəyə görə? Səbəbi olub ki, qaldırmışam da. Səbəbsiz yerə adamı vurmazlar ki. Bəs onlar gedib bu sizin onu vurmaq haqqında harasa məlumat veriblər mi? Xeyr. Dostlarına mı, ya hansısa sosial şəbəkədə? Xeyr, elə uşaqdır. Yox. Ömrü boyu. Yox, yalan deyərəm, qaldırmışam. İndiki yaşadığım yoldaşım, üçüncü yoldaşımdır. Oruzla döyə-döyə boşamışam. Boşamışam. İndi üçüncü yoldaşımdır. Dörd uşağım var. Çox xoşbəxt yaşayıram. Uşaqlarınızı da döymüsünüz? Ya Allah eləməsin. Ha. Amma yoldaşlarınızı döymüsünüz? Sənin boyda qızım var maşallah. Dünyalığa qədər onu istəyirəm. Üç qızım var, bir oğlum. Üçü də yaxşı yerdə işləyirlər. Gözəl, özüm də xoşbəxt. Bəs yoldaşlarınızı niyə qaldırmısınız? Yox, yoldaşlarım sözə baxmadı ona görə. Ya haqlı sayırsınız sözünüzü. Oo. Onlar da mənə haqlı sayır. Əlaqam da var, danışığım da var. Çox da istəyirlər məni, boşadıqlarım ha. Deyirlər, halal olsun sənə ki, boşamışsan biz. Yox. İnsanı al qaldırmazlar ki, heyvanı al qaldırırlar. Övladınız var? Bir dənə var. Balaca o var yəqin. Bəli. Məsələn, heç onu əl qaldırmışsınızmı və yaxud da qaldırmışsınızmı? 30 cm onun uzunluğunda nəyinə əl qaldırırım? Əlim boydadır, onu nəyinə əl qaldırırım? Qaldırmışsınızmı? Qətiyyən. Bizim mentalitetimizə uyğun olmaz. Mümkün deyil. Yəni, əl qaldırmamışam. Bəs övladlarınıza? Yox, qətiyyən. Bəs mən, məsələn, bir böyük bir mübahisə biz düşəndə evdə, necə olur? Yəni, üstü bağlı nəsə, belə, yəni, evladım görməsin deyə, haradasa bir qırışma ola bilər. Amma ki, etik qaydalara uyğun. Vallahi bir şey. Xanımlara əl qaldırmaq bir şey. Bildiyiniz kimi də düzgün deyil. Heç vaxt əl qaldırmamışsınız yoldaşınıza yəni? Bu həyatdır da. Bir şey demək olmuş ki. Yəni, dost ki, səhvlik olanda deyirsən ki, nədir, nədir. Amma əl qaldırmaq düzgün deyil. Məlim zənnimcə belə. Bəs övladlarınızla aranızda anlaşılmazlıq olanda heç onlara məsələn əl qaldırmaq kimi bir şey olur? Yox, əl qaldırmaq düzgün iş deyil. Yəni, deməyim bu. Ümumiyyətlə. Ümumiyyətlə. Yox, yox, heç. Siz özünüz heç bir xanım əl qaldırmamısınız? Yox, heç. Bəs məsələn, atanız ananız əl qaldırıb mı heç? Ya sizə? Atam anama? Yox, görməmişəm yanımda. Yəni, elə bir şey görməmişəm. Mübahisələri olanda siz bilməmişsiniz? Olub, yalnız sözlə də, ya əl qaldırmaq olmaz. Bəs nə vaxt səhsəbləşəndə sizə əl qaldırıblar mı evdə? Mənə qaldırıblar, niyə qaldırıb? Uşaq olmuşam. Niyə görə? Bilmək istəyirik ki, görə bizim kişilər həyat yoldaşlarına əl qaldırırlarmı? Siz məsələn əl qaldırmışsınız? İnsan qadına əl qaldırmaz. Qadına həmişə hörmət edir. Belə deyə yox. Yalan deyəm mənəm, olur. Olur. Çox güclü bir mübahisə var idi, ya necə? Belə də düz gəlmirdik. Zamanlıqda düz gəlmirdik. Ölgeçəndən sonra yəndə də yox. Üzr istəmişsiniz o hərəkətə görə? Yox, yalan deyə danış. Bəs övladlarınızı əl qaldırmışsınız əsəbləşəndə? Yox.
Yok, evladı çok severim. 3 tane evladım var, bir kız, 2 oğlan. Onlarla nefes alır. Bir sual da vereyim. Hayat yoldaşınıza karşı şiddetiniz bir defa əsəbdə olan bir şeydi, yoksa bu bir müddət devam edeyim? Yok, bilirsən, o təzə evlərində hamı deyir orada. Uyğunlaşa bilmirdik. Öz istəyinizi evlənməmişdiniz? Öz istəyinizi. Ama uyğunlaşa bilmirdik. Hələ bir ailədən gəlir, hələ bir cür tərbiyyəsi var. Nə ola bilər? İndi bir şey olan kimi boşanırlar. Olmaz. Öyrəşmək lazım. Minimum 5 il gözləməlisən ki, sən o səhər səndən öyrə geçirsən. Elə hər sözdən ötəri bir yer boşanma olmaz.